Sosial şəbəkələrin erməni segmentində yayımlanan videoda ölən erməni əskərlərin valideynləri 2-ci Qarabağ müharibəsi zamanı övladlarının Hadrutda qəsdən ölümə göndərildiyini iddia ediblər. Bu barədə Kaliber videolar təqdim edib. Bizim məlumatımıza görə uşaqları ora aparıblar, qəsdən ölümə göndəriblər. Hadrut 9 oktyabrdan Azərbaycan əskərlərinin əlində olub. Buna baxmayaraq uşaqlarımızı bilərəkdən ora göndərdilər. 143 postdakı əskərlərə zəng edərək onları aldadaraq ora göndəriblər. Həmin nöqtəyə hücum ediləcəyini əvvəlcədən bilirdilər. Əmir səhər saat 9-da verilib. Uşaqları isə gündüz 13:00-14:00 arasında gətiriblər. Qısası onları ölümə məhkum ediblər. Onlar gələndə hətta heç kim tərəfindən qarşılanmayıblar. Əgər onları köməyə çağırsaydılar, qarşılanmalı idilər. Diviziyanı komandir qarşılamalı idi. Əgər özü edə bilməsə də, heç olmasa kimisə göndərməli idi deyə valideynlərdən biri bildirib. Asan rol muğaç gelenim, muğaç kovat çeşitlerine var. Asan o tevap şey başban var, şillet var. Mən də bir neçə söz əlavə etmək istərdim. Əskərləri ora göndərərkən onlar anlamalı idilər ki, Azərbaycan və onların pilotsuz uçuş aparatları bütün səmaya nəzarət edir. Nəyə görə mühasirə düşəcəklərini bilə-bilə bizim uşaqlarımızı ora göndərdilər deyə qəzəbli halda ikinci valideyn bildirib. Onlar 100% bunu anlayırdılar və bilərəkdən uşaqları ölümə göndərdilər. Görünür, onları oraya çox ağıllı insan göndərib. Mənim fikrimcə, o əskər deyil, xadimə işləməlidir. İndi bu əmri verən şəxsin adı xatırlanmır. Onun kimliyi və harada olması məlum deyil. Bu komandir 100% bilirdi ki, göndərdiyi əskərlər geri qayıtmayacaq. Lakin bu əmri verib. Bir daha göstərir ki, onlar şüurlu şəkildə uşaqları ölümə göndəriblər. Bizdə belə bir təsəvvür var ki, bu qabaqcadan planlaşdırılıb. Ağlımıza başqa heç nə gəlmir. Onlar bizim uşaqlarımızı bu cür satdılar. Onları bilərəkdən öldürdülər deyə üçüncü valideyn bildirib. Mittumna var, vaqilən, mahanalı Nərmin Aydınqızı, Baku TV.